Yani Sidi kimliğinde de burada iştirak etmiştir. Ve bu iki gün ərzində baş verenler, siz faktik olarak onun Qafqazın yeni xəritəsini təqdim etdiniz, təhlükəsizlik baxımından? Elbette, ikinci Qarabağ müharibəsindən sonra bölgəmizdə də vəziyyətlər öləcək. Onlar ortaya çıxdı və əlbəttə ki, biz hazır olmalıyız bu reallıqlara, reallıqlarda öz mövqeyimizi daha da gücləndirək və bugünkü panel müzakirəsi bir də onu göstərdi ki, bəziləri bu reallıqlarla barışmaq istəmirlər, amma məcbur olub barışacaqlar. Çünki biz real dünyada yaşayırıq və bölgəmizdə gedən proseslər əlbəttə ki, yeni yanaşmaları tələb edir. Və şadam ki, Münxen Təhlükəsizlik Konferansı kimi mötəbər beynəlxalq qurum da bu məsələyə xüsusi diqqət yetirir. Və yəqin ki, siz görürsünüz ki, iştirakçıların sayı da kifayət qədər çox idi, maraq da kifayət qədər böyük idi. Əgər bir neçə saat daha davam eləsəydi bu müzakirə, yəqin ki, heç kim bu toplantını tərk etməzdi. Azərbaycan mövqeyinə gəldikdə bizim mövqeyimiz bir mənalıdır, açıqdır. Mən bunu qapalı görüşlərdə də ifadə edirəm, rəsmi açıqlamalarımda da. Bugün dövlət katibi Blinkenin təşəbbüsü ilə keçirilmiş tədbirdə də ifadə eləmişəm. Biz haqqın, ədalətin tərəfdarı daxili işlərimizə kənar qüvvələrin qarışmasına heç vaxt imkan verməmişdik və imkan verməyəcəyik. Qarabağ Azərbaycandır, bunu mən müharibədən əvvəl demişəm. Bugün bunu təkcə mən yox, bütün dünya nəinki deyir və görür. O ki, qaldı Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasına, yenə də burada da bizim mövqeyimiz tamamilə məntiqlidir. Biz istəyirik ki, bu tezliklə baş versin, normallaşma baş versin. O ədavət deməli dövrü arxada qalsın və əgər Ermənistan tərəfi özündə iradə və güc taparsa, əminəm ki, yaxın zamanlarda buna nail olmaq mümkün olacaq. Təşəkkür edirik. Qazaxıstan başnaziri tərəfindən yenə qeyri-obyektiv fikirlər səsləndirildi. Yəni hələ də üçüncü dəfə görüşlər belə deyək, yenə öz amplarlarında. Nə istəyirlər? Bilmirəm, bunu siz daha yaxşı şərh edə bilərsiniz. Əlbəttə, çoxlarınız mən bilirəm ki, Caucasian Bureau haqqında bəzi fikirlər gözləyirdiniz. Yaxşı ki, bu olmadı. Amma yenə də səmimiyyət nöqteyi nəzərdən hesab edirəm ki, daha da, necə deyərlər, dolğun bir mənzərə yarana bilər. Çünki bilirsiniz, həqiqətləri bugün gizlətmək, yaxud da ki, reallığı təhrif etmək mümkün deyil. Biz informasiya dünyası dövründə yaşayırıq. Hər kəs yaxşı bilir, harada nə baş verir. Ona görə qeyri-ciddi və manipulyativ mahiyyət daşıyan açıqlamalar əlbəttə ki, ciddi qəbul edilmir. Bizim mövqeyimiz bir mənalıdır. Biz nəyi deyiriksə, birincisi həqiqətə əsaslanırıq. İkincisi, mövqeyimizi açıq bildiririk. Və beynəlxalq tərəfdaşlar da bilirlər ki, biz nə istəyirik? Bir, biz istəyirik ki, Qarabağ məsələsi beynəlxalq gündəlikdən çıxsın. Biz imkan verə bilmərik ki, Qarabağ məsələsi hər hansı bir formada Azərbaycan-Ermənistan arasında imzalanacaq sazişə daxil edilsin. Və bunu mən bugün cənab Blinkenin iştirakı ilə keçirilmiş görüşdə də bildirmişəm. Biz istəyirik ki, sərhədlərimiz delimitasiya olunsun tarixi xəritələr əsasında. Bunun da tarixi məntiqi var. Biz istəyirik ki, Ermənistan bizə qarşı ərazi iddialarından əl çəksin və normallaşma olsun. Ermənistan nə istəyir? Biz bunu başa düşə bilmirik. Yax deyirlər ki, onlar Laçın Xankəndi yolunda baş verən hadisələrə ümumiyyətcə heç bir münasibət bildirməyəcəklər. Bu onlara aid məsələ deyil. Yax deyirlər ki, onlar dırnaq arası Dağlı Qarabağ problemi ilə məşğul olmaq istəyirlər. Ona görə onlar özləri üçün bunu müəyyən etməlidirlər və düzgün tələffüz etməlidirlər və xarici tərəfdaşlara da öz mövqeyini, əgər o mövqe varsa, çatdırmalıdır. Bir soru, bir soru. Avropa İttifaqı nümayəndələri ilə görüşərkən Fransanın qərəzli mövqe ilə bağlı hər hansı bir fikir səsləndirdiksə, istəyirdik ki, bu haqda da işləyir. Bu haqda mənim tərəfimdən nə isə demək bəlkə düzgün olmaz, amma əlbəttə ki,
bütün görüşlerde bu mesele gündelikteydi ve hesap edirəm ki Azerbaycan'ın adaletli mövqeyi de anlayışla kabul edilir. Bir sual da sizlere vereceğim. Demeli burada enerji tehlikesiyle bağlı paneller geçirilir. Ümumiyyətlə necə bilirsiniz Azerbaycan'ın son vaxtlar enerji tehlikesiyle təhlizatıyla bağlı irəli sürdüyü mesele Balqaristan'da Rumuniyada imzalanan müqaviləler, Avropa İttifakı, yani Azerbaycan burada hərəkət verici qüvvət faktiki olarak bir daha istəyərdik ki sizden bu barədə bir şey. Bu təbiidir. Yani bu yəqin ki artık o həqiqətdir ki əlavə şərhlərə də ehtiyac yoxdur. Həm Davos forumu çərçivəsində, həm burada enerji təhlükəsizliyi məsələləri gündəliyin ön sıralarındadır. Və əlbəttə ki burada Azərbaycan yeni mənbənin sahibi kimi və Avropa enerji təhlükəsizliyi üçün bir çox işlər görən ölkə kimi əlbəttə ki böyük hörmətlə qarşılanır və deyə bilərəm ki bir çox görüşlərdə bizim Avropa enerji təhlükəsizliyinə verdiyimiz tövhə qeyd olunur və mənə təşəkkürlər də çatdırılır və burada həm Avropa həm Azərbaycan ancaq qazanc əldə edə bilərlər və faktiki olaraq biz bunu edirik və şübhəsiz ki enerji diplomatiyamız nə qədər uğurlu olarsa ölkəmizin maraqları bir o qədər də daha da güclü şəkildə təmin ediləcək. Çox sağ olun, təşəkkür edirəm.